Çak etdik. Aldın mı embaş? Sen aldın. Neçə aldın? Mübarəkdir. 15 manata köynək aldım. 10 manata gedib alardıq da nə vas boyda. 5 manata alardıq. Zaten xəbər başlandı da bunda. Şalvara qədər, şalvara bax. 13 aldın. 20 manata. Ay 18 manata alardıq onu xalqlardan 2 manata da alardı cibində. Belə pulun qədrini bilmirsən, qınama. Qavə bax, qavə. O yaxşıdır, 13 aldın. 35 manata. Kül qoyun təpənə. 28 manata alardıq onu sədrəkdən, Rasim gün dükanından. 7 manata alardı, dönərzə də alardıq ayrandan. Kobraza da alırsan telefonu. Hava bu yaxşı eləyirsən, telefonu qoruyur. Yaxşı, onu necə aldın? 15 manat aldım. Ay, 1 manat 50 qəpiyə 28-də Optavoydar tərəfdən alardı onu, bərəkət haqqı. Cənab, sən necə aldın? 3 manata da həmişə necə alırıq? Ay, qaç, de ki. Bu qədər yoxdur, bu qədər yoxdur. Elektron olsun, adamın xeyri olsun deyər, hə, sən elə. Vaşıt sən alınma, taksiyə gəyəm. Bəl, gözlə, gözlə, taksiyə nərədən verəsən? Sənin. Bakı çox balaca şəhərdir. Sənin nədənsə qarşıma çıxara bilmir. Küləklər şəhəri adlanan şəhər niyə məni sənə apara bilmir? Səni sanki bir dəfəri itirdim. Hardasan, neynirsən, yerin bilmirəm. Şəhərdə iki evimiz var idi, birini satmışsız, birini bilmirəm. Hadi! Yenə Bakıdayam. Yenə Bakıdayam, nə başqa şəhər, nə də ki başqa bir ölkədəyəm mən. Sən məni axtarmaq istəsən əgər, zəng elə, o köhnə nömrədə. Baba! Mən yaxşı canım, mən səxə beləyəm, görüşərik. Kimdən danışsın? Evet, təzə bir dənə qızdan danışmışım. Qız çox qəşəkdir, kukuladır. Yaxşı, yaxşı. Haraldır? Deməli qaqa, əsli Bakıdandır. Əsli Bakıdandır, sonra Kərəm də Yevlaqdandır. Böyük arzulara çata bilmirəm. Düşür hər addımda o da ürəyim. Mən gecə ağrıdan yata bilmirəm, ya başım ağrıyır, ya da ürəyim. İnanma yadların yalanlarına, yarı yolda qoyub atarlar səni. Endirimdə olan ucuz əşya tək dəyər dəyməzinə satarlar səni. Sənə gülməlidir şeir yazmağın. Dərdimi sən çəksən, dağa dönərsən. Bu yol səni uçuruma aparır, işarə qoymuşam, sağa dönərsən. Oba! Mənim uşaqlıqdan bəxtim olmadı. Başım problemə söhbətə getdi. Birinci sinifdə istədiyim qız 10-cu sinifdə rəhmətə getdi. Mən kimə danışım, kimə inanım? Gedənlər qapımı bağladı sənə, kişilər ağlamaz deyən adama dərdimi danışdım ağladı sənə. Mənim ürəyimə illər ərzində kimlər od vurmadı, yara basmadı. Həyat bir yuxudur, mənim yuxumun 95% qara basmadır. Sol, bir də var yol və bu tükanı keçəndə sənə. Burdan hələ başda bu yol döyülmü? Burdan 17 döyülmü? Yox, bunun 17 döyülü, bu əlindir, belə tutumsan. Sən get. Ara. Sən tükəvə taksi ilə get qadanım, sən tükəyə ağ elədim. Sərim gedək. Bugünkü meydan ləzzət eləyir mənə. Bugünkü meydan ləzzət eləyir. Ay, sağa baxıram, sola gedə bilmirəm mən. Səninlə qor qola gedə bilmirəm mən. Hər adamla yola gedə bilmirəm mən. Bədənli oğlan ləzzət eləyir mənə. Ay, bugünkü meydan azmır. Ha, dur abi, dinleme nasıl mesela sen? Molla ciri kafein sen ha? Şey, aklıma diğeri eşleyen oğlum diye. Sonra bir tane kardeş kızlar gol gol yazdılar dışarıda. Şey, şey, aklıma diğeri yarış yarış sana sonra diye. Sonra bir asaklı uzanan kravatta. Bakıyorum çöldük mü? Kaç olsa çok da. Ay şey, o arba cevap yedi. Su bey, terbiyeçler, siz kesin demek ki o B varyantı videosuna göre bizim şirketimiz tarafından 500 bin manat pul kazandınız. Ve akırıncı sual, bu pulu kimle karşılayacaksınız? A, sevgilinizle? B. Koy. B. Ay, sual akırı şimdi derim, ne sorun? Ölenek mi B? Ay, aç, nə varsın? Salam, hörmətli tamaşaçılar. Bugünkü mətbəx verilişimizin qonağı məşhur aşbaz. As aşmış, asmışsa da patlama gəlmə, nə veriş cavab çəkilir. Məşhur aşbaz Mənsur bəydir, buyurun. Çil başı var. Mənə gecələr niyə yatmırsan sualını vermə. Niyə? Yatıramaq.
Ekil ağzımın içindən ağaç. Sən o kopya belə olmuşsun sən. Mənim bir dənə xalam oğlu var. Gəncədə qalır. Heç nə, Gəncədə qalır da. O səfalı yer baxın. Gələcəm də Bakıya. Bir dənə kamerayı söndürüm səni. Ürəkdən söyüm də. Nəyi var söyüm də sənə? Problem yox. Bu gecə yuxuda səni görmüşəm. Bu gecə yuxuda səni görmüşəm. Bu gecə qutar da da. Gözələ deyirəm. Bu gecə çox fikirləşdim səni alıb. Dedem. Gedim yenə fikirləşmə gəldim. 2 gün davam edir. Nə var? Anoşa, məndə düşə. Bizdən sizə kim düşə? Ağı gözək, özü gözək, bənzu. Boş. Eşidirəm. Vacib bir məsələ var. Eşidirəm. Bənə. Boş. Məni çox istəyən yoxsa Sabiri? Siz bilmirsiniz ki, sizi ikiniz də çox istəyirəm. Şirinlər sizi dədərlər. Şirin hələ buysam. Sabah saat 9-da olursan gəlsikdə. Gecikmək olmaz. Əgər gecikirsən... Ay, nə sözsən, nə də şirinsən. Şirinsən, hə. Əgər gecikirsən... Sən məndən də şirinsən. Bəli, bugünkü qonağımız məşhur Maynir Mənsur Şərifdir. Mənsur bəy, siz doğrudan da çox sevilirsiniz. Əlbəttə, yəni mən... Yaşı, məzələnmə! Yəni mən... Bağışlı bir vəxt. Hazırsan? Hazıram. Başladı. Ela. Sağ ol cavan oğlan. Sağ ol xan. Qapının ağzındakı gəlini və sizin deyir. Əlbəttə mən, buyurun. Zəhmət olmasa gəl zibilini götürdüm. Yaxşı, da cəmaatın içində mən. Girdim evə. Gördüm evdə çörək yoxdur. Hər dəfə o fikirləşdim, gec olur. Çıxdım çölə. Bir ay pulsuz qalmışım mən. Yox, yenə bir ay pulsuz qalmışım. Nağar, mən də... Nətər nağar, mən nətər dostum. Qazan xan, sənin oğlun Turanı quldurlara apardı. Bəs sən ara baxırdın, çoban? Tövbə, adam kimi danışır. Ay, salam nə şirəm. Çox özür istəyirəm. Burada çiftçilər harada olur? Çiftçilər qabaqda olur. Qabaqda olur. Hə. Ya burada köçdülər ki. Yəni əvvəl burada qaldılar ona görə. Gəl köçsün. Yəni nömrəsini dəyişib ona görə deyirəm. Sağ ol. Sağ ol. Sağ ol. Oynamaq olar? Olar. Onda imkan verin orada yatmaq. Gəl qardaşım. Bak, surprise. Select down sorry. And the price in with find something guy. Başa düşmədi. Deməli belə, Nəsim bazar tərəfindən düşsəm yaxşıdır. Və orada sən bu yola, mən bu yola. Unutmusan, xeyir ola. Sevgimizin qüdrətini bir dəqiqə ciddi ol da iş görürük. Götürmək olar? Yox, yox, yox. Götürmək olar, elə rahat olur ki, buramda. Deməli, girəcəyin ev buradır. Brilliant oradadır. Götürürsən, aparat çatdırırsan borsa. Aydın bəy. Oldu bəy. Ürəyim nədir? Ay, normalına bax ya. Mən də belə dalaşıram. Hə, yaxşı. Valla, mənə yasamalıdı üstümə 6 nəfər düşəndə sən haradaydın. Gülüm, ey, deyirəm haradaydın. 20 xaş yerdim, də? 20 dəfə zəhv vurmuşam, xaş yerdim, boğazında qaldım. Xaş yerdim.
gələndə gördüm. Hə. Nətəşi. Sən seviyəs boz sana. Gəzər deyələlə qarda yaxışda. İndi tək gəzirəm, məni bağışda. O gülən gözlərin yadıma düşdü. Fikrim orada qaldı. Ayağım sürüdü.